benim özünü götürüb yılları. Mən bir iki yerde demişim. 3000'den çok şehidimiz var. 10000'den çok gazimiz var. Ne de 3. Dünya Muharibəsi aparırdıq biz. 3-4 tane rayon götürmüşük de. Bir tane Afganistan'da mən öz rotamdan gedib rotadan o Zilonka deyirlər. O kendi götürəndə bir əskərim öldü. İki əskərim yaralandı. 3 gün mən izahat yazdım. 28 de oradan düşməndən ölüm var idi. Kendi komandir divizya deyir ki, sənin bu kendi götürməyinlə burada əskərin ölməli deyib. Hansı ki 28 nəfər. Hani bunun sprosu büyükü günde niye araştırmıyorlar? Ne kadar o korpuslarda, brigadalarda bizim balalarımızı hiç neden kırdılar? Bəli, müharibənin şehidi de olar, müharibənin qazısı da olar. Hani görün, bu vaxta kadar Lale Tepe hesabını götürün. Orada yüze yakın uşaqlar orada kırıldı. Spesnazın uşaqlarıydı. Onların her biri, burada hamımız yəqin ki o Rembo kinosuna bakmışsınız. O Rembo kinosuna bakanda bir hərbiçi kimi mən deyirəm ki, orada o gəlir Əfqanistanda göğe vuruşu. Bu əfsanədir, da, mümkün deyil. Sən tək gəldiyinə vurur, sorusun dağır. Siz inanırsınız ki, onların hər biri artıq Rembo idi. 3-4 ölkədə təlim keçmişdi. Onların hər biri 10 lələtəpə alardı, hər biri. Nə edirlər? Bir günün içində o uşaqları, həmin o Zakir Əsənovun sabahsızlığı ilə Nəcməddin Sadıqovun satqınısına. Hansı ki, onlar cavab verməli idilər. Tərtər əqsabın deyirsin. Tərtər əqsabı heç vaxt açılmadı. Ne kadar Xanlar Vəliyev hərbi prokurordur. Heç vaxt açılmadı. Labdarab Ali Başkomandan göstəriş verir. Ya mən deyirəm, ne kadar ki oradadır, o da açılmadı. Niye düşünürsünüz ki, tərtər açılmadı? Çünkü çok şeyler, hərbi cinayetler var ki, hansı ki hərbi prokurorluğunda açılmalı da açılmadı. Çok şeyler var. Açılmalı da açılmadı. Veya o, elə bilirsiniz, Polat Həşimovu elə belə götürdülər aradan. Elə bilirdilər ki, günleri 5-ci kolon Azərbaycana daxil olub. 5-ci kolona hələ Zakir Həsənov kimi, Sahil Babayev kimi, Samir Şərifov kimlər lazımdır. Günleri hansı ki bunlar, bir dəfə Zakir Həsənov çıxıydı, deyirdi ki, ay Sahil Babayev, sən niyə bugünkü gündə mənim qazilərimi belənsə əziyyətə verdirirsən? Mənim hər İçlərimin günleri, pensiyaların keçirsən. Hesablayın, adı bir dənə çavuş, hərbidə olan ha, çavuş, günleri 300 manata yaxın pul almır. Həmçinin, məsələn, ehtiyatda olan, yəsir qulluqda olan, biz 500 manata qədər hələ mən almıram. Nədir? Cənab Prezidentin fərmanını verib 40-25% Zakir Həsənovdan Sahil Babayev, sonra Maliyyə Naziri, öz daxili əmirindən fermanı pozublar. Belə şey eşitmişsiniz. 40-25 ilə eləyiblər 25 ona. Ehtiyatda olanlara pensiya verməlilər, onu kesirlər. Faktis ki, bunlar artıq elə deyirlər ki, bu yerin böyüyü bizi heç kimi tanımırıq.